Azərbaycan hərbçiləri Dağlıq Qarabağda rahatlıqla gəzib dolaşırlar. Dağlıq Qarabağda Erməni İnaket Analitik Mərkəzinin təsisçisi və rəhbəri Tigran Abramyan Facebook səhifəsində yazıb ki, Azərbaycanlı hərbçilər Xankəndidə dükanlara, supermarketlərə girir, alış-veriş edirlər. Onlar özlərini evlərindəki kimi hiss edirlər. Doğrudur, bunlar Rusiya sülh məramlılarının müşayiəti ilə baş verir. Amma bu, mahiyyəti dəyişmir. O, bütün baş verənlərdə Ermənistan başnaziri Nikol Paşinyanı günahlandırıb. O, başnaziri üçtərəfli bəyanata imza atmaqla xalqa qarşı xəyanətdə ittiham edib. Qeyd edək ki, Yerevanda etirazçılar Paşinyan barəsində cinayət işi başlanmasını tələb edirlər. Etirazçılar Paşinyanı xalqı və ölkəni təmsil edə bilməyən məğlub başnazir adlandırıblar. Nilufər Səlimova, Turan Ədalət, Baku TV.